nə yığışmısınız ha? Necək sizdə odur? Nə yığışmısınız səhər-səhər? Salam mələküm. Əleyküm. Olur. 5 saat. Mənə bax görüm bu xaçmaca neçə nəfərdir sizdə? Mən heç nə gör saxlayamazsam. Hə, yaxşı. Görsən. Mənimki də oldu bax. Görsən. Görsən. Bax elə səhər kimi quldur formada. Ha bax ayaqqabını bağlamaq. Hə, sən katanaları. Ha, Kaşan Şahin də bizi xeyirlər olsun. Bir yansın. Bir de. Sen ne Gözəl mənzərə, isti çay. Bu əsas qaydalardan biridir. Əgər hər hansı bir rayona geçsə, istirahətə geçsə, yolda deyəm çay içməlisiniz, amma normalni kuruqla. İş orası. Bu özü bilmir, söhbət nədən gəlir? Sən öl. Elə olmayıb. Necə elə olmayıb? Al bunu da verim sana yanına. Sol gözlə gəlir. Gəlir. Sizin ikimiz orada. Sonra da. Allah sonra heç. Üstən. Kəbəri, oranın başını bırak buracaq. Ya işsən. Ya Azərbaycanlısansa, 100% sən yolda saxlayıb bir dənə çay içməlisən də. 100%. Fərqi yoxdur ara gəlsən. Bəlkə bir yarım saatlıqda yoxsa. Bir də yox, elə burada çay içək. Olmalıdır. Biz də yol üstüydük. Bir də elə bir də çaydan çək, hə? Valla çayımızı içdik. Durun gedək. Durun gedək. Sən ona bax. Səs yazır. Sənə. Sənə qurban olum. Sənə. Boşu bu yerdə eşidirsiniz. Bütün kollektiv yığışmışıq. Belə CVN qaymaqları. Hə? Elə deyək. Reji Visal burada. Aktyor İbrahim. Video bloger zəhmət olmaz. Hə, ya, indi yığışmışam. Rüstəm, bir də salam verək kamera ilə. Qəşəngsən. Əcəmidir bizim ssenaristimiz. Cavaddır bizim ssenaristimiz. Fəriddir texnikimiz. Fərid, Taylandlı dostumuz. Fəriddir texnikimiz. Məni də tanıyırsınız da. Məni də daha tanıyırsınız da. Demirəm məşə. Rüstəm də çi qaqaş. Bizim görən gözümüz. Rüstəm, bugünkü səfər... Vüsal, yaxın gəlir, qardaşım. Bugünkü səfər haqqında nə deyə bilərsən? Müdiriyyətimizə təşəkkür edirəm əvvələ. Maaşlarımızı aldıq, yığışdıq ki, kampaniya eləyək. Gördük şəhərdə o deyil, gəldik bura. İndi 5-dən 3-dən hərə birində əcəmi evdən xiyar gətirib, İbiş evdən pomidor gətirib. Mən elə maşınla, mən maşınla gətirmişəm. Maşınlandı, indi manqalzadı, belə yüngül var, səs qızı da almışıq, indi gedirik yiyib şimdi. Elə, gəl, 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 bir söz denə, ne səndə? İbiş, bir, təzə 11 min followun olur, nə deyə bilərsən? Hamısını burdan salamlayıram, follow verərim, indi o belə də. Heç sənə inşallah maraqlı bir dənə vlogla çıxacaq bizi izləyənlərin qarşısına. Gözəl. Çox üzr istəyirəm. Deyir o vaxtı... Ata gəlir, əlim qoyur. Ata gəlir, oğlan senin əlim qoyur, deyir. Oğul, sən gücdsən yoxsa mən. Oğul deyir, mən. Deyir, niyə mən? Deyir, sən məni sevsəydin, deməzdin sənə. Deyərdin mənə. Vay, vay, vay. Vay, vay. Görsən, hikmət buradadır. Hikməti buradan salamlayırıq qardaşımızı. Çox sağ ol. Sən nə qaçır adam? Nə edirik? İnşallah yolcu yolunda gələk. Deyiblər ki, getmək lazımdır. Elə biz də tərpənək... Hə, qabaqda mən oturum. Olur, olmadı. Öncə danışdığımız kimi. Bakımdan mən sürəcəm də başqa. Bakıdan necə danışdıq? Bir dən bax, bir dən bax, çox. Bakıdan çıxanda necə danışdıq? Necə danışdıq? Mən sürürəm. Qabaqda da kimisi oturur, mən problem. Lağcın düz 19 kilometrliyində dayandıq, amma niyə dayandıq? Niyə dayandıq uşaqlar? Dayandıq ki, bazarlıq eləyək. Niyə bazarlıq eləyək? Niyə? Çünki meşədə, çöl şəraitində, qəşəng sacı, samavarı, hər bir şey necə lazımdır? İstirahət eləyək. İstirahət eləyək. Yolunu göstərək. İstirahətin yolunu göstərək. Kimi yeyə biz? Yəni... Mən kim, sən axı? O deyir, Meşəyə düşsən özündən 3 dənə götürərsən. Elə iyi bir şey. Rüsalı bir də Rüsalı götürərəm. Getdi. Hanging with the goody goodies, lounging in paradise. Fuck that shit, I wanna tote guns and shoot dice. All my life I've been considered as the worst. Lying to my mother, even stealing out of purse. Crime after crime. Maşımız xarab oldu. Yolda qalmışıq.
Adam gözlürüydü, gelsin bize aparsın. Ama dedi ki, deyilmişken ne niye? Fesele var. Bir sual demiş, gedər fesele. Fesele gedər, ama piyada getmez. Gerek maşın ola. Gedək feselemizi alaq, maşınlara da baxarıq da. Bize nerede? Salam aleyküm. Çok sağ ol, çok sağ ol. Fesele. Hı? Dilə bəli, en tatlı fesele buradadır. Bəli, bəli. Görək də, indi biz de alıp geleceğiz, görək. Allah şükür, tamam beləsin. Yiyə süzmüş ağızla, yaxşı şirin ağızla. Həmişə siz gələsiniz. Çok sağ ol, çok sağ ol. Bura nə gedir? Bura hansıza ərazi gedir? Bura Qaranohur Gölü deyil. İnternetdəki Qaranohur Gölü deyil. Bura başqa qədimi göllərdəndir, Qaraqaya. Qaraqaya? Bəli. Qaraqaya gölü, fəsəli, odur. Bizim burada öz komandamızdan əlavə öz dostlarımız da var. Salamlayıraq onları. Salam. Salam. Xoş gəldin. Xoş gəldin. Adınızı öyrənək. Sərxan Ramal. Ramal, Sərxan Ramal. Neçə yaşın var? 13. 10. Neçənci sinifdə oxuyursan? 7. 5-ci sinifdə. 5-ci sinifdə. Biz Bakıdan gəlmişik. Sərxan Ramal. Biz Bakıdan gəlmişik. Bu gün istəyirik ki, meşədə qalaq. Nə düşünürsüz? Yaxşı olar. Çox sağ ol. Yəni, işi yaxşı olar, yəni qorxmarsınız. Vav, tam fərqli bir cavab verir. Bəncə nəsə bilir, ona görə elə. Mən yəqin ki, nəsə bilirsənsə denə, belə deyə, yəqin ki, yaxşı olar, qorxmarsınız. Ayı olur, canavar olur, qorxulur. Qaqa işlə, qayda aftabilsin. Nəsə nəfəsəni götürək edəcəksiniz. Ayı olur, ayı görmüşsən? Canavar çakal görmüşsən. Canavar çakal görmüşsən. Nə demək istəyirsiniz sizə baxanlara? Denə də bir şey çox. Sən də nədir? Bax, sizə haradasa bir, nə bilim, atıram da, ortaq bir rəqəm atıram, 40 min, 50 min adam baxacaq, məsəl üçün, nə deyəcək, nə demək istəyirsiniz o adamlara? Mən birinci başlı olaraq salamlayardım və bizi izləyən tamaşaçıları təbrik edirəm ki, bizi izləyirlər. Qəşək! Zor! Mən nə yaxşı danışdı, Allah haqqı. Sən nə deməksən? Sən də arzulara qoşuluram, ha? Mən də salam deyirəm. Aha. Sonra? Həmən heç nə demirəm. İnşallah öpürəm sizi. Gəl bura, dostum. Salam mələkə. Salam mələkə. Nətərsən? Yaxşıyım. Adın nədir? Polat. Polat. Özün Polat kimisən yoxsa? Hı. Dözümlü? Hı. Qüdrətli? Hı. Polat, neçə yaşın var? Mənim, 9. Ya, mənim. Mənim neçə yaşın var? Hə, bilmirəm. Təxmin nə bilən, bax mənə neçə yaş verərsən? Təxmini 31. 32. Sağ olsun da, uşaqlar. Davranı əmi deyə bilərəm. Hə, ya. Nə deyəcəkdim? Polat, biz Bakıdan gəlmişik. Bu günləri meşədə qalmaq istəyirik. Bizə nə məsləhətlər görərsən? Mən deyim. Çox sağ ol, Polat. Təşəkkür. Polat, sən bizə baxan tamaşaçılara nə demək istəyirsən burdan? Salamı yiyin. Başqa? Nə məsləhət görürsən onlara bu rayonla bağlı? Gəlsinlər, dincəlsinlər, istirahat eləsinlər rayonda. Hə. Hə. Sən Bakıdan gələnləri qarşılayacaqsan, söz verirsən. Sənin məkanın buradda düzdür? Hə. Kim gəlsə bunu deyəcək? Nə desəm yox deyərsən? Nə desəm yox deyərsən? Heç. Yaxşı. Bir dənə sağ ol, sağ ol eləyin. Like, yayına abunə ol. Eşq olsun. Sağ olun. Zəvaro bulağı, Zəvaro məcidi. Hə, Əcəmi? Hə, bir saat. Əcəmi Lacizanda özü. İndi istəyirəm özü danışsın. Biz çatmışıq Lacı hal-hazırda. Lakin digər gəzməli yerlərini zaten biz YouTube-da, Google-da yazsaq çıxacaq qabağımıza. Amma biz bu gün bu qarşıda gördüyümüz dağın ətəklərində bir şəlalə var. Ora gedəcəyik birlikdə. Şəlaləyə çıxa biləcəyik yoxsa yox? Maşına gedir yoxsa yox? Təbii ki, piyada gedir ora. Maşın qalxmır. Yəni biz piyada gedəcəyik ora.
Məncə maraqlı olacaq. Dostlar, bir də mənim bir şey maraqlı. Nə? Sualım var. Davam edəcəm. Əleykümə qardaş. Qudansız qardaş. Hə, belə Azərbaycanlıyıq. Gör nə deyirəm. Əcəmin deyir ki, piyada qalxmalıdır. Əcəmi? Nə dersin? Yo, burdan ora piyada o qədər veş-vüşlə, hə? Yəni eləməli idi onu. Təbii də, yəni tapşırıq olur. Yuxarıdan, yuxarıdan. Ya burdan qayıdırıq ya qalxırıq, doğru. Nə təmizlədiniz onu da eləyək. Biraz deyirəm gözümüzün açısını alaq. Biraz yox, normalını alaq, çünki təxmini neçə kilometr yol gedərik? Belə təxmini 4-5. Bunu danış dedik, zarafat elədi. Açılış deyə birdən-birə, həmsi. Təxmin 3 kilometrə yaxın yol gedəcək. 3 kilometr. 3 kilometr. 5-3 ilə. Aa, yox, ey. Polnu bayavoy. O da öyle. Sən Stanford maşında yat, gözlə bizi. Kim istəyir gəlsin yəni? Şuala, bir dənə bir söz deyim. Sizin də hamınız burada düşmüşsünüz Fudun üstünə. Fudu hələ indiyənə kimi bizi heç vaxt yarı yolda qoymayıb. Yani. Sənə tırka ver də yəni. Ona görə, yox, mən indi tanıyıram, bilirəm də, nə deyirəm. Ana gedəcək. Belə prosto eşitdiyi olsun da yorulduğu şey 3 kilometr getmək var. Bu nə tatırka versə dedim, süper qəhrəmanam. Ara deyirsiniz gedək. Saadı da yox da, ən maraqlısı o da, məncə vaxt itirmir. Bu göstəriş üçündür yəni. Gedək inşallah, yolçu yolunda gələk. Onu demişdi. Onu demişdi. Doğrudan, onu demişdi. Qəza bir şeydir. Qalım yaşayış da öyle. Haradasa 3 kilometr qalxmışıq. Deyilənə görə. Hə, qalxmışıq da, yəni düz yol. Əzab, zülüm, əziyyət. Özü də. Mən də bir süzdəydim, ancaq adamam. Dedilər ki, hamı qalxar, Fuad qalxmaz. Hamıdan qabaq. Fuad birinci qalxdı, birinci. Fuad qalxmışdı, çatmışdı, mənə yox idi. Mən qalxdım, gördüm, heç yox. Düşdüm bir də qalxdım ki, uşaqlarla bir cəcə də. Yox, amma qorxurdum ki, biraz mən şeyəm də, idmançıyam, besimə görə dedim, birdən qalxan verəm, amma bomba kimi də qalxdım da, sual. Məsələ bilirsiniz nədir? Məsələ odur ki, bura düzdür, adamlar gəlirlər. Gəlir, gələnlər var. Gələnlər var, amma azdır. Kadr arxasında da insanlar var. Hə, insanlar var. Göstərmək istəmirik. Amma buna görə gəlmişik də, yəni. Deyin, biləsiniz. Bu şəlalədən. Fikrim var ki, buradakı qardaşlara. Bir də. Hərəsinə bir iş tapışırsan. Köl üsulu ilə. Saz pişirin. İbrahim, sən indi çölbayır adamsan ama, da. Ama yani bu işi bacaranlardan da üzücü. Sən indi çölbayır adamsan da yani. Ben çölbayır adamıyam. Sana, sana. Sana, sana, sağ ol. İnşallah çöl üsulu ilə bir dənə saz pişirmək istəyirəm. Quyruq yağında biz möhtəşəm bir saz yiyəcəyik. Bu İbrahim bəyin təcrübəsidir, yoxsa qıraqdan olunan bir fikirdir? Bu, biz burada set tutmadığına görə, Google'da girib baxamadıq, açığı. Hə, İbrahim bəyin özünün təcrübəsidir. İsmailin saatindən 18:20-ni göstərir. Saçımız gedək də xahiş edirəm. Gedirik, saçımızı yedik. İndi bir dənə yer tapacağıq. Hələ bilmirik hara. Gedib bir yer tapacağıq, palatkamız var. Amma xahiş edirəm, burdan təhlükəsiz olsun da bir yer var. Xışı yox, yala bura. Ən təhlükəsiz yer buradır. Ən təhlükəsiz yer buradır. Çox sağ olun. Biz hardayıq? Yəni burdan yuxarı qaldır görsənsin. Buradan çıxış yoxdur. Uşaqlar, bizi gəlin aparın burdan. Xahiş edirəm. Necə indi qalmışıq burada? Sən buralar bax. Artıq qayıdıb yuxarını götür. Aha, bu oralar yuxarı bax. Uşaqlar. Bir dənə yer tapırıq. Bir dənə çadır. Çadırda gecələyəcəyik. Mən ümumiyyətlə təklif edərdim ki, meşəyə oxşar bir yer olsun, meşə olsun. Ha, bomba. Gəl, canavar. Canavar, ayı, yəni belə də.
Bir de tapacağız, bir de tapacağız. Yalnızlı aptika dedi. Kahşi elim cedeyi de ne olur. Ama dolar, bir cedeyi dedi. Cedeyi dedi. O da öyle. Bir yağış yağır. Birazdan leysan olacak. Bir tane bak bunu. Deməli, biz bayaqlarım sizə göstərdik, yağış yağırdı, leysan yağırdı. Biz dedik, çıxaq buradan, gedək üzük Qəbəliyə tərəf, haradasa bir yerdə dayanaq. Amma getdiyimiz yerdə indi o kadrları telefondan çəkmişik, onu da yəqin ki gördünüz. Qaya parçası açdı yolun ortasında. Yəni 30 saniyənin söhbəti idi ki, az qala bizim maşının üstünə aşırdı. İndi də körpünün üstündə ən etibarlı yer olaraq körpünün üstündə dayanmışıq. Qayaları görürsünüz. Hər yan qayadır. Yəni hər an təhlükə var. Belədiyədə qalmışıq burada. Belədiyə qalmışıq burada. Bilmirik necə qayıdaq. Bizi gəlin aparın. Bu arada deyim ki, İki yolumuz var, ya həmin o qayalıq yerlə getməliyik, çıxmalıyıq İsmailiyə, ya gəldiyimiz yolla Lahıcıdan aşağı düşüb Şamaxıya getməliyik və oradan... Bu arada yağış hələ də yağır, stopluyuruq hələ ki. Özünüz gördünüz, leysan, ağır yol, daş qaya aşır. Düzdür, biz demişdik çadırda qalacaq, amma mövcud durumu özünüz gördünüz, hələ də yağış yağır, yağışın səsini bəlkə də eşitdirsiniz. Gəldik ev tutduq. Ev tutduq ki, birtər bir gecəni keçirdək. Düz maşında da qalmaq olardı və s. Mərabı üçün. Bunu planlamamışdıq. Hə, bunu planlamamışdıq. Biz ev tutacaq zədə, elə söhbət yox idi, prosto. Sənə mərabı. Sən maşın yaxşı gedirdi. Yaxşı. Sən maşını satmaq istəyir o. Nə fikirləşirəm deyəndə ki, yəni bugünkü gün çox həyəcanlı günüydü. Birincisi, çox yorulduq. Dəhşət. 3 kilometr təpəyə qalxmaq, yəni... Amma yemək o idi. Yemək İbişin əllərindən öpürəm. İbiş həqiqətən də yəni yağ yox idi. Quyruğun yağında kartof qızartdı. Bə. Git sən İbiş. Səhər saat 10. Yəqin ki, əynimizdən və havadan hiss edirsiniz ki, hava soyuqdur. Biz öyrəndik ki, bu gündə yağış yağma ehtimalı çoxdur və biz Qəbələdəyik hal-hazırda. Bizim İsmailidaydı səfərimiz. Qəbələyə gəldik, bizim burada dostlarımız var, sağ olsunlar. Bizə ev təşkil edədilər, biz burada qaldıq. Bizim yolumuz olmalıydı əslində Talistan kəndinə. Səhər palatqada qalmalıydıq, çadırda qalmalıydıq. Sonra biz getməliydik Talistan kəndinə 8 kilometr qalxmalıydıq. Orada da bir şeylər çəkməliydik. Əslində istəyirdik daha gözəl qadrlar götürək sizin üçün. Daha çətin yerlərə qalxaq, daha çox ekstrem yaşayaq. Amma hava şəraiti buna imkan vermədi. İnşallah növbəti buraxılışlarda... Hə, yəni elə bilməyin ki, əl çəkəcəyik də biz. Biz bir yoldan əl çəkmirik. Hazırlıqsız idik bu məsələyə, yəni yağışa, soyuğa. Bir dənə də şey göstərmək istəyirəm. Dünən yağış çox yağırdı deyə bəzi şeyləri göstərə bilmədim. Maşında deməli o daş düşəndən sonra müəyyən batıqlar əmələ gəlib. Bir buradadır, bir arxadadır. Çox çətin idi. Şəraitsiz idi, elə. Amma biz gələn buraxılışlarda daha ekstremal yerlərə hazırlıqlı gedmək istəyirik. Bir dənə də bir şey əlavə edim ki, maraqlısı odur ki, Lahıcıda yaşayanlar biləndə ki, biz video çəkmişik həmin daşın düşmə anım falan. Boyda böyük olduğuna inanmırdılar, bizdən hətta videonu istəyirdilər ki, göndərin, baxaq bizdə. Çox qorxmuşduq açıq. Gələn videolarda görüşmə müdürlə. Daha yaxşı elə çəkmişik. Daha yaxşı videolarda görüşmə müdürlə. Çalışacaq ki, İbiş Vüsal demiş, daha çətin yerləri, daha maraqlı yerləri gələn səfər çəkək göstərək. Ona görə də siz bizi izləyin, biz də çəkək. Kanala abunə olun, like eləyin. Gələn, əgər bir də bunu deyim, maraqlı yerlər tanıyırsınızsa, ekstremal yerlər, da ölümcül yox, amma ekstremal da, yəni maraqlı. Tanıyırsınızsa elə bir yerlər, yazın, çalışaq ki, orada gedərik. Elə Fuad dediklərini mən də əlavə eləmək istəyirdim ki, şərh bölümündə qeyd eləyin, biz əlaqə yaradaq, həmin yerləri də sizlə bir yerdə gedək görə, göstərin bizə, biz də orada yenə də ekstrem yaşayaq, çəkiliş eləyək və göstərək digər tamaşaçılara. Təşəkkür edirəm. Sağ olun dostlar. Həyat çox qəlbədir. Bir gün ata öz oğlunun çiyninə qoyur, əlin deyir,
Sen de yeri git de buradan da. Yok he, deyir sen gülsen ben. Onu deyenden sonra, onlar gelirler.